Hörmətli izləyicilər, Xırdalan şəhərində belə bir iki otaqlı ev çıxıb maşın girən həyətlə. Kupçalı təmirli evdir. Bu evin çöldən görünüşüdür. Bu evin dəhlizidir, mətbəx dəhliz bir yerdədir. Burada bir otaqdır. Hazır təmirdən çıxıb suyu, qazı, işığı, kupçası, hər bir şey var. Burada da bir otağı var. Ev tam hazırdır. Döşəmənin şlifovkası lakı qalıb. Burada tuvaletdir, konferinlik, qırqolları qoyulur. Kombi sistemi çəkilib. Kupçası da var. Kanadası xətti var. Amma parka yaxın yerləşir. Qiyməti 33 min manatdır. 2 dənə otaqda ayrı-ayrı girişləri var. Dəhliz mətbəx bir yerdədir. Amma çox genişdir. Kupçalıdır, tam mülkiyyətdir. 33 min manat.